Kaydettiğim gibi Moskova Hafta Salonu'nda Bentley Continental GT Speed modelinin premierası baş tuttu. Bu model Crew'dan hayata vesika almış avtomobillerden en bərk gedənidir. Onun maksimal sürəti saatte 329 km'dir. Bu isə yaxın rəqiblərin hamısını geridə qoyan göstəricidir. Əlbəttə, əsas məsələ kapotun altındakı 6 litrlik mühərikdədir. W şəkilli 12 silindirli motorun 48 klapını 2 qat turbini var. Bu twin turbo 625 at gücü hasil edir. Bentley Continental GT Speed saatte 100 km sürətini cəmi 4 saniyə toplayır. Əslində Moskvada avtomobil ikinci dəfə geniş auditoriyaya təqdim olunur. Çünki ilk dəfə onu Goodwood'da popular sürət festivalında nümayiş etdirmişdilər. Bu avtomobil təkcə güclü mühərrik yox, supercəld ZF sürət qutusu və idman şəssisinə malikdir. Bundan başqa, təkər arxlarında 21 düyümlü disklərin üstündə 275-35R21 ölçülü Pirelli Z rəşinləri görünür. Yeni Continental GT Speed yüksək sürət xarakteristikalı idman avtomobili olmaqla yanaşı, uzaq səyahətlərə yüksək konfort təmin edən unikal avtomobildir. Və sonda diqqətinizə çatdırım ki, Bentley Motors'un Azərbaycanda rəsmi təmsilçisi Bentley Baku bu avtomobili artıq sifarişlər qəbul etməkdədir. Gəlin onun fantastik dinamikasına tamaşa edək.